Salam əziz izləyicilər, Vaku TV yeni videolarından qarşınızda. Kanala abunə olmağı, bəyənməyi unutmayın. Bir müddətdir ağır xəstəlikdən əziyyət çəkən məşhur meyxanaçı Aydın Xırdalanlı dünyasını deyişib. Bu barədə müğənni Namiq Qaraçuxurlu öz Instagram səhifəsində xəbər paylaşıb. Oxaz xəbər verir ki, meyxanaçı axşam saatlarında vəfat edib. Xırdalanlı uzun müddət qaraciyər sirozu xəstəliyindən əziyyət çəkirdi. Meyxanaçı 1977-ci ildə dünyaya göz açıb. Onun səsləndirdiyi bir çox meyxanalar dillər əzbərinə çevrilib. Xəbər verdiyimiz kimi söz xiridarı məşhur meyxanaçı Aydın Xırdalanlı vəfat edib. Sənətçinin həmkarı meyxanaçı Mehman Əhmədli Oxazı Aydının ölüm səbəbi barədə açıqlama verib. İki gün idi ki, Aydın özünü çox pis hiss edirdi. Səhətində olan problemlər çoxalmışdı, vəziyyəti daha da pisləşmişdi. Aydın uzun müddət idi qara ciyər sirozundan əziyyət çəkirdi. Mərhumun qardaşı Aydının ağ ciyərini soyuqladığını söyləyib. Onun ailəsi media nümayəndələrini yas mərasimində görmək istəmədiklərini bildirdi. İzlədiyiniz üçün çox sağ olun. Kanala abunə olmağı, bəyənməyi unutmayın. Sağ olun.